2010-cu ildə Bakının mərkəzində fəaliyyətə başlayan Mado restoranlar şəbəkəsi barədə bəlkə də çoxları çox şey bilmir. Məlumat üçün qeyd edək ki, Mado türk dilində Maraş şəhərinin adından və dondurma sözündən götürülüb. Bugün dünyada Mado'nun 300-dən artıq ticarət mərkəzi var. 2010-cu ildə Bakıda fəaliyyətə başlayan Mado'nun paytaxtın mərkəzi rayonlarında xeyli filialları var. Səhər yeməklərindən tutmuş türk mətbəxinə və dondurmaya qədər hər şey verilir. Bir neçə ay öncə Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyi tərəfindən qanunvericiliyin tələblərinə həmçinin Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş koronavirusun profilaktikasına dair metodiki göstərişlərin icrasına nəzarət məqsədi ilə ictimai yaş obyektlərində reydlər keçirilmişdi. Reyd zamanı Madoya aid olan kafelərdə də qanunvericiliyin tələblərinin kobud şəkildə pozulması faktları aşkar olunmuşdu. Bütün bunlar azmış kimi Madonun adı həmişə Fətullah Gülənin adı ilə qoşa hallanır. Maraqlıdır ki, bir neçə il əvvəl Fətullah Gülənin adı ilə bağlı olan Qafqaz Universiteti bağlananda Madonun bağlanması da gündəmdə idi. Sonra hansısa sirli bir əl Madonu bağlamaqdan xilas etdi. Madonun adı təkcə Gülənlə bağlı deyil, həm də vətəndaşlarımıza hörmətsiz davranışı ilə yadda qalıb. Təsəvvür edirsiniz, Madoya gələn əcnəbilərə qarşı həmişə yüksək nəzakət, mehribanlıq göstərilir. Yerli sakinlərə qarşı isə hörmətsizlik edirlər. Adama deyərlər, gəmidə oturub gəmiçi ilə dava edirsən. Vətəndaşlarımıza hörmət etməyən Mado görəsən dövlətə hər ay nə qədər vergi ödəyir və ən əsası vergidən yayınır. Onu da qeyd edək ki, Mado uzun müddət bəzi deputatlarımızın vəzifəli şəxslərin oylağı olub. Rəbiyyətin oğlunu da tez-tez burada görmək olardı. Deyilənlərə görə, Mado az qala FETÖ-nun baş qərargah ştabı kimi fəaliyyət göstərir. Mado eyni zamanda dini yönümə üstünlük verir, dindar müştərilərə xüsusilə qarşılayır. Sözün qısası, Mado ölkəmizdə FETÖ sevdəçilərinin mərkəzinə çevrilib. Görəsən, əlaqədar qurumlar hara baxır? Vergilər Naziri Qida Agentliyinə göz yumur. Necə olur ki, universiteti bağlaya bilirlər, amma restorana güc çatmır? Qeyd edək ki, xəbərlə bağlı məlumat gündəlik bakok.com saytında yer alıb.